dənə prikaz versinlər, hamımızı güllələsinlər, qırılaq gedək. Nərimanov rayonu Montin qəsəbəsi Məmməd Arif küçəsinin sakinlərinin özlərini ölüm arzulamalarına səbəb yollarının bərbad olmasıdır. Əslində, yolun bərbad olması üçün ortada yol olmalıdır. Montin sakinlərinin isə yol əvəzi cığırlar var, hansı ki, heç bir işə yaramır. O cığırdan nəinki maşın keçə bilir, heç insanlar sərbəst hərəkət edə bilmirlər. Belə ki, ərazidən dəmir yolu xətti keçdiyinə görə yolun hər iki tərəfi hündür hasarlarla hasarlanıb. 50 idi bu Montində, qəsəbədə yaşayırım. Biz burada bu divarı gətirib, keçib, bu divarla nə oyana xəstə gedə bilir, nə uşaq gedə bilir, nə bir şey. Biz körpü yaxşı, körpü qoyuldu. Deməli, biz ölənlərimizi körpü ilə aparır, yox cinazəni. Bu Azərbaycanda Avropa deyir. Avropa deyən şey budur, cinazəni körpü ilə aparaq, qardaş. Olmaz axı, bizim uşaqlarımız var, bizdə yazıqıq, qocalmışıq. Əgər belədir, bir dənə prikaz versinlər, hamımızı güllələsinlər, qırılaq gedək. 3-4 ay bundan qabaq burada ev yanğını baş verdi. Həmən yanğın zamanı maşınlar gəlib onu söndürə bilmədilər. Qonşular qurtlar öz evlərinə keçəcək. Ona görə də hamı bir-biri əl-ələ verib söndürdülər. Bundan əlavə, hələ sürət qatarı olmamışdı. Aşağıda bir uşağı maşın doğram-doğram elədi, nənəsi ətəyində yığdı, evinə apardı. Yəni, buralarda tez-tez qəzalar olur, təcili yardım gəlir. Təcili yardım orada durur yolun qırağında, deyir, xəstənizi çıxardın çölə. Bəlkə xəstədir, çox ağır bir vəziyyətdə yataq xəstəsidir, onu biz necə çıxarda bilərik çölə. Biz burada yaşaya bilmirik, burada Leningrad mühasirəsində yaşayırıq, sözün qısası. Blokada vəziyyətindəyik. Burada elə bir yol qoyulur ki, bir metra yoldur, türməyə salınıb bizi. Qıza, oğlana cehiz aparırlar, necə apararlar? Görüm kimsə özləri, öz böyüklərin hamısı apara bilər, biz də aparaq. Necə aparaq, burada necə gedək? Ayaqlarımız xəstə, qoca adamız, cəman adam deyilik ki. Bu yoldan bizimdir, biz buradan nətər keçməliyik, bax, mən buradan nətər keçəcəyik, bax, çəkin, bunu harada görünübdür? Bu harada görünüb, baxın, sözdə deyilsən, baxmayacaq. Burada görün, kim keçə biləcək, sən xəstə keçəcək, təcil yardım gələndə keçə biləcək, kim keçəcək buradan? Sakinlərin yeganə xahişi bu ərazidən köçürülmələridir. Beləliklə onların həm yol problemi həll olunar, həm də ki, həyatlarına təhlükə olmaz. Çox xahiş edilir ki, bizə bir dənə şərait yaratsın, imkan yaratsın, bizi buradan köçürtsün. Bizim burada körpələrimiz böyüyür. Olmaz beləli yaşamaq.